Xalq artisti Fidan Qasımovanı qarşıdan gələn ad günü münasibəti ilə təbrik edən dövlət başçısı onun fəaliyyətini yüksək qiymətləndirib. Fidan Qasımovanın hələ Sovet dövründə Azərbaycanın xalq artisti, SSR xalq artisti adlarına layiq görüldüyünü vurğulayan Prezident İlham Əliyev bunu istedada verilən qiymət kimi xarakteriz edib. Siz yaxşı bilirsiniz ki, Ulurda Heydər Əliyev sizə və Raman xanıma həmişə böyük diqqətlə, qayğı ilə yanaşırdı. Sizi çox sevirdi, sizin fəaliyyətinizlə maraqlanırdı. Azərbaycan dövləti, müstəqil Azərbaycan sizin fəaliyyətinizi çox yüksək qiymətləndirib. 1997-ci ildə Ulu Öndərin sərəncamı ilə siz Şöhrət Ordeni ilə təltif olunmuşsunuz. 2010-cu ildə isə mənim sərəncamımla Şərəf Ordeni ilə təltif olunmuşsunuz. Azərbaycan xalqı sizi sevir deyən dövlət başçısı, xalq artistinin müxtəlif ölkələrin səhnələrində ölkəmizi ləyaqətlə təmsil etdiyini bildirib. Siz bir çox beynəlxalq mükafatlarla da təltif olunmuşsunuz və bugün mənim sərəncamımla siz Azərbaycan dövlətinin ən yüksək ordenlərindən biri olan İstiqlal Ordeni ilə təltif olunursunuz. Bu yüksək mükafatdır, siz buna layiqsiniz. Daha sonra Prezident İstiqlal Ordenini Fidan Qasımovaya təqdim edib. Buna görə dövlət başçısına təşəkkür edən xalq artisti Fidan Qasımova sənətə və sənətkara verilən qiymətə görə minnətdarlığını bildirib. Cənab Prezident, heç vaxt yadımdan çıxmır birinci ordun. Mənə sizin atanız, unudulmaz bizim atamız, hamımızın atası Heydər Əliyev təltif eləmişdi. İndi də bugün mən minnətdaram sizə, siz əsl atanızın oğlusunuz və belə böyük mükafata məni sənətimə qiymət verməyiniz üçün sizə böyük minnətdarlığımı bildirmək istəyirəm. Florensiyadan yeni qayıtdıqlarını bildirən Fidan Qasımova, dövlət başçısının diqqətinə məşhur vokal müəllimi Leonardo Bellissinin Azərbaycanın müasir görkəmi haqqında İtaliyada qürur hissi ilə danışdığını çatdırıb. Sonra xatirə şəkli çəkdirilib.